Mən özümə söz vermişəm ki, yəni Rozadan başqa heç kimdən duet olmayacaq. Amma Roza ilə söz verməyik. Hə, Roza, yox, bir milyon şanslardan sonra sən heç kimdən oxumamısan. Kimdən oxumusan? Hə, elə bədniyəbətsən ki, heç kimdən oxuyandadır. Heç kimdən oxuyandadır. Ay, bacı, öyle bədniyəbətdir ki, kimdən təklif gəlib, kimə təklif vermişəm, heç kimdən alınmıyıbdır. O qədər nəfsim təklifdir. Elə belə də olmalıdır, məncə. Və necə olmalıdır ki, bizdir? Məncə sənin ürəyində bir Əkbər olmalıdır. Hə, bir Əkbər var, amma sənə Əkbər... Bax, klipdə görüntülər var idi, birlikdə əl-ələ tutmuşmaq, qaçmaq, saçına gül düzmək. Yəni, sən onu başqasıyla da eləyəcəksən? Yox, onu başqa cür olacaq. Yaxşı görsənməyəcək əgər bunu eləsə. Hər halda yəni. Yəni burada bir tandem var. Yəni mən dost mövzusunu qoyaram bir kənara, yaradıcı tərəfdən yanaşaram və onları təhlil edərik yəni bunda. Yəni. Yox, o dönəm başqa dönəm idi, indi dönəm başqa. Amma indi... İndi gül düzmür saçını artıq. Zuma, amma indi mən... Bir dənə düet gəlir, az uzatma. Bir dənə düet gəlir, başı. Bu yaxınlarda bir təklif gəldi mənə. Yəni Roza tərəfindən, onun prodüsor tərəfindən. Buna bax, gördün az necə ucuzdur bunu. Yəni mənə təklif gəldi ki, Əkbər biz səni görürük. Yəni səndən başqa heç kimi görə bilmirik. Elə olmadı. Hansı səhnədə görürlərsə? Belə eləmə ki, indi mən deyim ki, stop. Ha, hünərim var. Stop. Nəyə? Bu, indidən deyirəm. Layihəyə stop. Ha, danışırsan öz üçün. Deməli, elə olmadı. Mənə bir oğlan dedilər, bu oğlan dedilər, bu oğlan dedilər. Sən Allah kimi dedilər? Allah haqqı desəm düşmən olaram canıma. Deyinə də, niyə görə dedilər? Deyinə, niyə dedilər? Onlar da dostlarımızda axı. Nə olsun, burada nə var ki? Burada nə var ki? Yaxşı, hə. Bu qara təklif edər ki, Mür Yusif. Dedim, yox, bizim amplamız bir deyil. Mən onu hiss eləyə bilmirəm. İndi ki, düşmən eləyəcək. Mən də deyəcəm, Əkbər deyəcək. Ay dostlarım, mənim ipacı dostlarım. Kim deyib sənə bunu? Sonra. İpacı dostlarım, bax, kimin adını çəkirəcək, bunu Əkbər deyəcək dedi. Dalaşanda ondan dalaşın. Sonra... Mür Yusifə yox dedi. Yox dedi, yox. Yoba, Mür Yusif adını çəkdilər, Mür Yusif... Bu qədər dedi ki, Mür Yusifdən bu mağını yaxşı alınlar. Dedim, yox, mən onu hiss eləmirəm. Bir adamı yaşamalısan, hiss eləməlisən, yaxın olmalısan da. Mən Mür Yusifdən tədbirdən tədbirə, bir də 100 minci ildir bundan öncə konsertimdə... Yaxşı, uzatma, ikinci. Konsertimdə qrupa ilə olanda, dərmanla olanda çıxış eləyiblər də. Yəni ondan sonra mən Mür Yusifi bir-iki dəfə görmüşəm. Hiss eləmirəm. Sonra dedilər, sonra kimi dedilər? Salamıram buradan bir Yusif'imi. Hə, sizi sıkıntı atacaq, ay alın. Hə? Nə görüm də, Vüqar nədir? Namik. Kim? Hə, Namik. Zamik. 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 Aha. Zamikdən də, Əkbər dura-dura Zamikdən gəlib duyət oxusam, Əkbər mənə yola. Yox, inan ki, mən Zamikim, mən həqiqətən onun sənətinə, onun nəkən formatına, onun iş qrafikisində mən hörmət edərək, mən buradan demək istəyirəm ki, yəni Zamiki mən həqiqətən dünyalar qədər çox istəyirəm. Sən sonraki növbəti deyətim, Zamikdən deyək. Zamik tam başqa bir insandır. Sonra, sonra. Yaxşı, Zamik indi alınmadı. Zamik. Alınmadı, yox. Biz müzakirə... Zamik yox. Müzakirə elədik. Sabir dən idi. Sabir kim? Sabir da. Sabir, Əliyev. Hansı Sabir? Sabir. Sabir Əhmədov. Da, Əhmədov. Aha. Çaşdırdınız. Hədəm şanson musiqilər ifadə. Sabirə yox dedi. Olmadı. Sonra var idi, 5-6 nəfər dedi. Azad Şabanov. Azad Şabanova da. Azad Şabanova da, o da Seva Sultanı salamlayıram. Ad günündə gördüm ki, boyumuz yan-yana duranda alınsa da belə. Yeri gəlmişkən çox möhtəşəm bir ad günü keçirin. Yəni, belə şaxlarımız oldu. Zümuniyə görə yox idin sən. Amma. Təklif zat getməyib, buna indi artist deyiliksə, deyəcəm nətər olub. O günü Xəzərdə, ad günümdə, biz bunun elə girmişdik, belə performansı söküb dağdırdıq bütün səhnəni. Yazıq Yaşar qalmışdı, çocuq adam kimi. Yəni siz təklif eləmədiniz. Qulaq asda, ay rus dilli, sən rus dili söhbəti deyək getmirəm, mən səndən də yaxşı danışıram. Yox, Vüqar da bunu qıraqdan gördü, Vüqar bizi səhnədə bir-birimizdən bərabər görməm. Vüqar bunu gördü, dedi ki, biz niyə bunu Əkbərdən eləmirik ki? Yoxsa sənin ağlı heç gəlməzdi o. Yoxsa bu təklif sayılmır zümrə. Adı təklif sonradır. O sonradır, o sonradır Əkbəri. Təklif etdə durun qoya. Şəhət privod edirəm. Hə, dedim ki... Bunu öldürəcəm. Dedim denən də Əkbərə. Dedim denən Əkbərə. Mənə zəhmət olmaz. Dedim denən Əkbərə. O dedi, siz özünüz deyin, Əkbər sizi gördü. Dedim, yox. Əkbər çox titiz adamdır. Mən ona desəm, mən onu təqdim edəcəm. O sənə yox deməyəcək. Bu da Vüqardan danışanda olsa 5 dəqiqə... Dueti niyə mən demirdin ki? Dedim, birinci o dueti hamıdan qabaq, dayan, sakit dur. İndi bax, təkil, gördün indi kimdir prav? Mahnı mənə gələn günü
Mən direkt attım onu ki, bax gör mahnı necə də duet deyikdir. Əkbərdən səs çıxmadı, qurbağa gölündə aşadı. Gərək buna vulqar zəng eləsin, sunsun buna, bu şeylə, bu təzə mənə gir. Düz mü deyirəm bacım? Yəni dostluqdur, iş-işdir. Služba, služba, družba, družba. Yəni, ona da... Bu təklif deyildi. Mahnı ilk gələn gündən sənə getmişdi mahnı. İndi mənim eşkimə olan... Yəni demək istəyirəm ki... Canım mənim, mən bunu qısaldım sənin üçün, şərh edim. Mahnı sənə təklif olunana qədər, yəni bu haqda çox düşünülmüşdü. Ki, Mir Yusif nəmi oxuya bilər, İzami nəmi oxuya bilər, kimlə alınar? Sonra fikirləşdilər ki, o rola girmək onlarla o səhnəni düzdür ki, biraz fərqli olacaq. O səhnəni sənlə yaşaya bilərlər. Az belə dur görüm, WhatsApp-ı gətir görüm. Yəni, dəyəmə fürsət düşdü, daha mahnı birinci kimə gedir? Mahnı birinci kimə gedir, bə? Birinci mənə. Sən ona nə danışdın mən səni burada? Getməyib, o birinci müğənilərə mahnı. Allah ki, birinci buna getmişdi. Bəyənmədim, soru bəyənmədim. Bu birinci bəyənmədi, dedi ki, yox, belə elə... Vulqar ona sunandan sonra dedi, sadəcə Vulqar mənə o projeni başa saldı. Mən çox heyecanla bu xəyanətin səbəblərini gözləyəcəm inşallah. Orada sevgidir bacı, geciktin. Zümrüt. Bum! Bax, sən o sevgini kimlə yaşaya bilərdin, Əkbərlə yaşamasaydın? Mən çox adamla yaşaya bilərdim, amma yaşamaq istədiyim Əkbərdi. Bəs salamda, niyə uzadırsınız ki? Bir kəlmə əvvəldə deyin ki, Əkbər, mən o məhəbbəti, sevgini, o enerjini, o aranı səndən başqa heç kimdən tuta bilmərəm. Desəydin, o heç deməyəcəkdi ki, mən o layihəm təyib edirəm. Bəli, mən sizdən tamamilə razıyam. Zümrə, sən ev yıxansan. Yox, ev yıxan deyil. O bunu çıxsın, o bunu bura gətirin mən. Haqlısan canım mənim, sən haqlı dostsan. Sən bildinmi o nəyə görə eləyir? Onsa Roza gəlb yenə sənin üzərində dayanacaqdır. Əlbəttə, mən bilirəm onu. Yəni, nə danışırsan onda? Nə qədər fırransa, nə qədər o spisikdə milyon insanlar, müğənilər olsa, yenə də axırda... Yuxuma gələr. Yuxuma gələcəksin. Yuxuma gələcəksin.